Salam qurubuzlar. Deməli bir şey göstərmək istəyirəm. Bu toxsunda olur, şüşə qaldıranda şüşə çıxır. Onun səbəbini göstərmək istəyirəm. Bu vektora belərdə. Yəni toxsunda başda eyni şey idi. Deməli bunu şey eləmək üçün indi bu qapının apşifikasını çıxardırsınız. Bunu ya yəni, bunu çıxardırsınız burada. Bir yəni şurup burada olur. Göstərmək üçün sizə eləyirəm. Bir dənə şurup burada olur. Bir dənə şurup burada olur. Açırız. Bu çıxardırız. 3 dənə şurup bunun altında olur. 1, 2, 3 açandan sonra heç nə. Onun qıraqlarında şpilka var. Eləsiz çıxır. Sən yuxarı qaldırsınız bunu. Eləsiz yuxarı çıxır. Asan bir şey. Deməli görürsünüz bu dəmir var, kolun dəmir var, bu yumru. Bu bura keçir. Bu buradan çıxır, onu görə qat. Şüşə qaldırında çıxır. Bir də qol əyilir. Qol əyilibsə bunu düzəldir. Düz dursun. Bunu belə isə keçirsiniz içinə. İndi bir əlinə çəkəm, yəni keçir içinə. Yəni çıxma səbəbi əsas ona olur. Gördüyünüz kimi bəs problem işləyir.